Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli kanal izləcilərim. Samsun ayrılmaz Avrapir qəsəbəsində 3 otaqlı super həyət evi satışa çıxıb. Zəhmət olmasa videosuna qədər baxın, bütün məlumatlar videonun daxilində qeyd olunub. Gördüyünüz kimi o, bura yoludur, yolu asfaltdır. 198 nömrəli marşruta yaxındır. Daxil olum evin həyətinə. Bura evin həyətidir. Gördüyünüz kimi evin mavesi də var. İçi su torpaq sahəsində inşa edilib. Ümumi yaşayış sahəsi 110 kvadratdır. Yerdən 7 taxta kürsülədir. Sənədi bələdiyyə tərəfində qeydiyyat yolu ilə. Qiyməti videonun aşağısında qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Gördüyünüz kimi evin əkin sahəsi də var. Yəni nə istəsəniz əkə bilərsiniz. Hal-hazırda meyvə ağaclarından 1-2 dənəsi var. Gözəl navestə yığılıb. Heyətinə rahat 2 dənə maşın daxil olur. Əziz kanal izləyicilərim, yeni videoları izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı və videoları paylaşmağı unutmayın. Bura da kombi üçün yerdir. Yəni qoqulanıb Öz əmlakınızı bizim kanalda yerləşdirmək istəyirsinizsə, kanalımıza müraciət edə bilərsiniz. Daxil olub evin içərisinə. Deməli, daxil olan evin dəhlizinə, dəhlizdən otaqlara paylaşır gördüyünüz kimi. Gördüyünüz kimi ev tam təmirlidir. Hal-hazırda evdə yaşayış var, hər bir şənaili var. Bura mətbəxidir. Mətbəx mebeli də alacaq. Bura bir otaqdır. Bura da bir yataq otağıdır. Çox otaqları var. Ətrafında tam yaşayış var, qazlı soyuşur daimiidir. Bura da zalıdır. Bir də qeyd eləmək istəyirəm, Samsunun zabropir qəsəbəsində super Çotaqlı həyət evi satışa çıxıb. Hal-hazırda evdə yaşayış var, hər bir şəraiti var. 2 çota torpaq sahəsində inşa edilib. Ümumi yaşama sahəsi 100 kvadratdır. Sənədi bələdiyyədə. Qiyməti də videonun aşağı hissəsində qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Çox münasib qiymətədir. Yəni olmayandan son qismət olsun. 198 nömrəli marşrutaya yaxındır. Yol asfaltdır. Burada sanitueldir. Bu ev haqqında nə fikirləriniz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı hissəsində qeyd olunub. Sağ olun, təşəkkürlər izlədiyiniz üçün.